Zülmə əyilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib ətavra düzdürər fələk. İnsan bir məqama gəlib çıxa bilər ki, Allahdan başqa heç nə gözü görməsin. O qədər oldu elə şəhidlər. İnsanın gözü görmür övladını. Övladını gözü görmür. Yəni necə gözü görmür? Allah yolunda belə qurban verir. Nəyi ki var verir, adam var, diqqət eləyin. Allah yolunda ki canını verir, Allahü Teala ona başlayır kəramətlər göstərməyə, öz hüccətinin vasitəsi ilə, nümayəndəsinin vasitəsi ilə. İmam Hüseyn bir-bir Kərbəla şəhidlərinə deyir ki, gedəcəyin yerə bax, gör nə gözəl yerdir, hamı baxır. İnsan var, elə bir dənə məqama gəlir, çatır ki, gedəcəyi yerə belə baxmaq istəmir. Yəni, insan bir dənə məqama gəlib çıxır. Allahdan başqa heç nəyi görmür, dünyada heç nəyi görmür öz yerində, heç ahirətini belə görmür. Allahın nuru bunu elə məst eləyib ki, Əbəlfəzl Abbas görür ki, İmam Hüseynin üzünə baxır, İmam görür Əbəlfəzl Abbası üzünə baxır. Deyir, ya Abbas, ay mənim qardaşım, baxmaq istəmirsən gedəcəyin yerə. Deyir ki, ya Hüseyn, mənim ahirətim də sənsən, cənnətim də sənsən. Mən sənin üzündə bunları görürəm. İnsanın məqamının aliliyi görsən ra burada. O da nədən irəli gəlir? Yaşadığı ömür. İnsan ömrünü necə yaşayır? İtaəti necə eləyir? Əbəlfəzl Abbas məgər ancaq Kərbəlada şücaət göstərib? O da yox. Əbəlfəzl Abbas İmam Həsən əleyhissalam ki zəhərlədilər, şəhid elədilər. Onu ki, bəqi qəbirsanlığında dəfn eləyirdilər, həmən Əbbasın gözünün qabağında neynədilər? Həmən Əbbasın gözünün qabağında İmam Həsən əleyhissalamın cənazəsini oxladılar. O qəzəbli Abbas, Əlinin o qəzəbli oğlu, əlini qılınca saldı ki, çıxatsın. İmam Həsən əleyhissalam dedi ki, sal qılıncı yerinə, qardaşımın vəsiyyəti var. Qəzəbli halda qəzəbi boğmaq bilirsin, ağır. Dava eləməyə nə var ki? Dava eləmək asandır. Bir kəlmə Mövlanın sözü ilə qəzəbi yatızdırmaq dava eləməkdən daha ağırdır.